Bakı Apellyasiya Məhkəməsində Sabail rayonunda yerləşən 162 nömrəli tam orta məktəbin keçmiş direktoru Sevinç Abbasova barəsində seçilmiş ev dustaqlığı qətimkan tədbirinin həbs qətimkan tədbiri ilə əvəzlənməsinə dair keçmiş müddətin bərpası üçün müraciətə baxılıb. Hakim Mirzəli Abbasovun sədirliyi ilə keçirilən prosesdə məhkəmədə zərər çəkənin nümayəndələrinin müddətin bərpası ilə bağlı müraciəti təmin edilməyib. Qeyd edək ki, bu ilin aprelində Bakı şəhəri Sabail rayonu 162 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdi 2004-cü il təvəllüdlü Elena Hacıyevanın təhsil aldığı məktəbin 3-cü mərtəbəsindən özünü ataraq intihar etməsi faktı ilə bağlı Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə Bakı şəhər prokurorluğu da cinayət işi başlanılıb. Sevinç Abbasova barəsində seçilmiş ev dustaqlığı qətimkan tədbirin uzadılması qüvvədə saxlanılıb. Əsas da onu gətirdi ki, bütün çalışmalara gəlir. Çünki qətimkan tədbiri cəza deyildi. Tərəflərin təsir etməsi. Yəni məhkəmə o qərara gəldi ki, belə deyək də, hər çağırışlara istintaqın plan gəlir, mani olur. Buna görə, belə deyək, həbs qətimkan tədbiri üzrünüz hesab elədi. Və o qəti qərarda ondan şikayət etmək hüququ yoxdur. Ona görə, belə deyək, şikayətin verilməsi nəzərdə tutulmur. Tutulmur deyəndə ki, yana yox. Yoxdur, qanun verilməsi. Bu imkanı yaratılır. İşlə bağlı yenilikləri deyək isə, yəni işdə bizi deyək ki, ən xoşa gəlməz hal orasından ibarətdir ki, ekspertiza rəyini düz distintaq seridir biz təfərrüatla deyə bilmərik, amma ən xoşa gəlməz hal oldu ki, çünki yenə deyirik, işin materiallarında elə hallar var ki, biz onu sonra açıqlayacaq, orada konkret həkim səhvinin olmasına dəlalət edir. Yəni biz də başa düşürük ki, insan da xəsarət alıb, həkim sağaltmaya da bilər. Amma işin içində dəlillər var ki, o sübutu yetirməyə əsas verir ki, yəni burada həkim səhvi olmaması qeyri-mümkündür. Amma ekspertiza o rəyə verdi ki, yəni gec çatdırılıb deyə həkimlərin bunu sağaltması, əllərinə gələrdir, amma sağaltması qeyri-mümkündür. Halbuki işdə dəlillər var, bunun da istinad kitabında açıqlayacaq ki, diaqnoz düzgün qoyulmuyor. Ona görə biz də o hissədən, ekspertizanın hissəsindən ki, harada suallara cavab verilir ki, həkim səhvi var yoxsa yoxdur, bundan təzədəndən təkrar ekspertizanın keçirilməsi barədə vəsatət qaldırdıq. Vəsatətimiz iki əsas qoyduq orada vəsatətdə. Bir qoyduq ki, diaqnoz düz qoyulubmu, ekspertiza belə deyək, düz keçirilibmi, bu hallar yenidən araşdırılsın. Bir də onsuz da qanunvericiliyə görə yeni ekspertiza həmin işlər ki, yeni ekspert yenə də eyni suallara cavab verə bilməz. Ona görə biz xahiş elədik ki, ekspertizanı yenidən bizim təklif etdiyimiz Qudar müəllim Məmmədov keçirsin. Amma təəssüflər olsun ki, əvvəl yaxşı bizə o rəy cavabı verdilər ki, bəs çoxlu alimlər yığışıb, ekspertlər yığışıb, Qudar müəllimə ehtiyac yoxdur. Amma bu ki, indi yenidən sıfırdan keçirilməlidir. Olduğu üçün biz yenə də öz ekspertimizin orada iştirakını təşkil edirik. Zəhmət olmasa deyərdiniz, hadisə baş verəndən sonra xəstəxanaya nə vaxt çatdırır, neçə saat sonra çatdırır, bir dəqiqə sonra çatdırır. Bunlar barəsində kifayət qədər məlumat var da verilib. Geç çatdırılır. Təxminən 2 saat. Olan geç çatdırılır və ekspert rəyində də göstərilir ki, geç çatdırılma həm də ölümün səbəbləri, nəticələrinin nəticələnməsi ilə səbəblənib və yenə deyirik, bizim verdiyimiz vəsatət təkrar ekspertiza hissəsində təmin olunsa da, amma ekspertin yenə Vüqar müəllim olmasını hansı ki dərəcəkmiş ona inanır, onun məsbət ekspert onun olması hissəsində rədd olundu. Biz də ondan şikayət verdik, prosesal rəhbərliyi həyata keçirən prokurora o da şikayətimizi rədd elədi. Yəni zərər çəkmiş də ondan narazıdır ki, nə əsasən, hansı səbəbə görə bu adamı belə deyək də ekspert qrupuna əlavə eləmək istəmir. Yəni bizim eksperti belə deyək də qəbul eləmək istəmir. Bizim seçdiyimiz ekspertə həval eləmək mübahisələndirmişik, bu məsələni qaldırmışıq, amma son nəticədə yenə də bu öz təsdiqini tapmayıb. Sözsüz ki, biz gələcəkdə məhkəmədə də çalışacaq. Dəlillər, sübutlar, izahatlar var, indi biz onları açıqlaya bilmirik. Yəni, bu həkim səhvi olmasına, belə deyək də, böyük ehtimallar yaradır, böyük, belə deyək. Sizin seçdiyiniz ekspertiza deyəndə tam olaraq nə deyək? Ekspert. Sizin seçdiyiniz aparmaq. Burada komisyon ekspert qrupu yaradılıbdır. Biz o ekspert qrupunun tərkibinə Vüqar Məmmədov adlı bir ekspert var. Onun daxil olmasını istəyirik. Dünya şöhrətli alimdir. Dünya tibb birliyinin belə deyək, birinci vitse-prezidentidir. Adam heç Bakıda çox yox. Həm hüquq elmləri namizədidir, həm tibb elmləri doktorudur. Dünya şöhrətli alimdir, həm də ekspertdir. Yəni sırf həmin ekspertin göstəricilərinə görə istəyirsiniz. İstəyirik, o da qəbul. Bir də ailə də ona güvənir. Güvəndiyi üçün biz də vəsatət vermişik. Qarşı tərəfdir.
Yox, bizim təmsil etdiyimiz şəxsin zərər çəkmişin hüquq varisi, zərər çəkmişin hüquq varisi də istəyir ki, o təmsil olunsun həmin ekspertlə. Cinayət Prosessual Məcəlləsi də yazır ki, tərəf özü təqdim edilə bilər eksperti və imtina da iki əsasla ola bilər. Bir, o ekspert nəsə bir qərəzli olsun, məsəl üçün kiminsə qohumu olsun, tutalım hansısa tərəflərdən. İki, də onun ekspert rəyi vermək hüququ olmasın. Bu adam bu hər iki, belə deyək, kriteriyalara uyğundur. İstintaqda ölüm həddinə çatdırma ilə bağlı, yəni məsələ diqqətlidirmi? Orada araşdırılır 125-ci maddə ilə bağlı, yəni gedir. Sadəcə burada bilirsiniz problem nədir? Ümumi tək bir adamın belə deyək də bu halı olmuyor. Daha çox məktəbdə olan o vəziyyət, əsasən də 7000 yaşına çatmayanlar, uşaqlar. Bolik məsələsi. Hə. Belə deyək də ümumi şərait, uşağın özünün belə deyək mənəvi durumu və hal-hazırda da nəyə görə kimsə tək adam cinayət məsuliyyətinə cəlb eləmir. Çünki hələ ki işin içində, yəni biz belə deyək də tənqid xətrinə tənqid eləmək istəmirik. İşin içinə tək məsəl üçün falan şəxsin bunda toksikalardır, belə bir hallar müəyyən olunur. Yəni düşünmürsünüz ki, məktəbdə olan dediyiniz ümumi şəraitə görə direktor məsuliyyət daşıyır? Yox, o bir mənalı daşıyır və həmin maddələrə görə də direktor məsuliyyəti cəlb olunur. Səhlənkarlıq maddəsi ilə də cəlb olunur ki, yəni bu direktor belə deyək də məktəbdə olan bu mühiti araşdırıb vaxtında qarşısına almayıb və nəticədə uşaq bu vəziyyətə gəlir. Amma ortada ölüm faktı da var. Bəli, ölüm faktının araşdırılması məsələsinə yerlədir. Biz tam olaraq o hissənin hələ də yəni ciddi məşğul olduğunu qənaətinə gəlmirik. Əsasən bu digər hallara daha çox məşğul olurlar. Yəni 125-in belə deyək ki, ciddi araşdırıldığını biz həm şahid olmuruq. Bəlkə istintaq araşdırır, çünki yekunda biz tanış olduqdan sonra tam dəqiq məlumat verə bilərik. Amma hələ ki, əsasən belə deyək ki, o cinayətin 3 epizodu var da burada, özünü atmamışa qalaq. Özünü atdıqdan sonraki mərhələlər daha çox ağırlıq təşkil edir. Yəni 125-lə bağlı biz tanış olduqdan sonra biləcəyik ki, bu kimlər dindirilir, yəni nəticəyə gəlib. Ondan sonra yəni səhlənkarlıq faktı araşdırılırdı, indi cinayət işlərinə görə qaldırdı. Üç maddə ölüm həddinə çatdırma faktı üzrə hələ ki cinayət işi yoxdur, çünki o var, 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 var. Yox, ən birinci açılan maddə 125-lə atılır. Səbai rayon prokurorluğu. Sadəcə şəxsin cəlb olunma ilə ilə maddə. Yəni o maddə ilə həmin təqsirlənən şəxsin cəlb yoxdur. Yəni 3 maddədir, yalnız 2 maddə ilə təqsirlənən şəxs var. 1 maddə üzrə hələ araşdırma davam edir və real olaraq şübhəli ya təqsirlənən şəxs yoxdur. Azərbaycan Respublikası Dövlət Neft Fondu Azəri Çıraq Günəşli və Şahdəniz yataqları üzrə gəlirləri açıqlayıb. Məlumata görə 2019-cu il 31 iyul tarixinə 2001-ci ildən Azəri Çıraq Günəşli yatağı üzrə əldə olunan ümumi gəlirlər 143.366 milyon dollar təşkil edib. Bu il Azəri Çıraq Günəşli yatağından əldə olunmuş gəlir isə 5.160 milyon ABŞ dolları olub. O cümlədən Şahdəniz yatağı üzrə kondensatın satışından əldə olunan gəlirlər bu ilin ilk 7 ayında 209 milyon ABŞ dolları təşkil edib. 2007-ci ildən itibarən bu ilin iyul ayının 31-nə Şahdəniz yatağı üzrə qazın satışından əldə olunan ümumi gəlirlər isə 2703 milyon ABŞ dolları təşkil edir. Avqustun 2-sində Xaçmaz rayonunun Nabran qəsəbəsi ərazisində Xəzər dənizində boğulan 11 yaşlı oğlanın meydi tapılıb. Məlumata görə Naxçıvan Muxtar Respublikasının Culfa rayon sakini 2008-ci il təvəllüdlü Həsənov Polad İlham oğlunun meydi Xəzərin Rusiya Federasiyasının Dərbənd şəhəri sahilində aşkarlanıb. Fövqəladə Hallar Nazirliyinin Nabranda baş verən suda boğulma faktı ilə bağlı məlumatında bildirilir ki, böhran vəziyyətində idarəetmə mərkəzinə daxil olan məlumata əsasən, avqustun 1-də Haçmaz rayonunun Nabran kəndi ərazisində dənizdə çimərkən batan 2008-ci il təvəllüdlü Həsənov Polad İlham oğlunun meydi avqustun 7-sində Rusiya Federasiyası Dağıstan Respublikasının Dərbənd rayonunda dəniz sahilində tapılıb. Hazırda müşahidə olunan hava şəraiti və nisbətən mülayim temperatur göstəriciləri avqust ayı üçün səciyyəvi deyil. Belli temperatur rejiminə sentyabr ayının ikinci 10 günlüyündə daha çox rast gəlinir. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağayeva deyib. Dünən paytaxtda maksimum temperatur 26-28 dərəcə təşkil etdiyini bildirən Nazirlik rəsmisinin sözlərinə görə, son 15 il ərzində avqust ayında daha çox qızmar, isti günlər üstünlük təşkil edib. O bildirib ki, son 15 il ərzində avqust ayının birinci 10 günlüyündə belə yağışlı hava şəraiti Bakıda 2009-cu və 2000
2013-cü illərdə qeydə alınıb. Umayrə Tağıyev əlavə edib ki, bu il avqust ayında hava şəraiti qeyri-sabit keçir. Hazırda müşahidə olunan temperatur çox illik norma göstəricilərindən 2 dərəcə aşağıdır. Çempionlar Liqasının 3-cü təsnifat mərhələsində Qarabağın rəqibi olan APOEL baş məşqçisi Paolo Tramezzasini istefaya göndərib. Bu barədə klubun rəsmi saytı məlumat yayıb. İtaliyalı mütəxəssislə müqavilə qarşılıqlı razılaşma əsasında ləğv edilib. Onu Almaniyalı Thomas Dolo'nun əvəzləyəcəyi gözlənilir. Kipr mətbuatı isə istifa səbəbi kimi APOEL-ın doğma azərkeşləri önündə Qarabağa evdə 2-1 uduzması göstərilib. Qeyd edək ki, Kipirdəki ilk görüşdə Qarabağ 2-1 hesabı ilə qələbə qazanıb. Cavab maçı avqustun 13-də Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək. Rusiyanın Krasnoyarsk diyarında hərbi hissə ərazisində partlayış baş verib. Krasnoyarsk diyarının Əçinsk rayonundakı hadisəyə səbəb hərbi hissənin artilleriya ambarında mərminin partlaması olub. İlkin məlumata əsasən, hadisə nəticəsində bir uşaq, üçü böyük olmaqla 4 nəfər yaralanıb. Rusiya Fövqəladə Hallar Nazirliyi isə Krasnoyarsk diyarında yanan silah ambarından 20 km radiusunda əhalinin təcili təxliyəsinə başlayıb. Bildirilir ki, yanan ambarda təxminən 40 min mərmi var. Post-sovet məkanının ən qeyri-sabit ölkələri sırasında olan Qırğızstanda vəziyyət gərginləşib. Uzun illərdir ki, ölkədə gedən siyasi mübarizə yenidən silahlı qarşıdurmaya çevrilib. Bu dəfə onun mərkəzində keçmiş prezident Almazbek Atambayev dayanır. Ötən gün Atambayevin tərəfdarları ilə onu həbs etməyə çalışan xüsusi təyinatlar arasında baş vermiş qarşıdurmada bir polis zabitinin öldürüldüyü xəbər verilir. Milli Təhlükəsizlik Xidmətinin xüsusi qüvvələri Atambayevin iqamətgahına hücum əməliyyatı keçirib. Paytaxt Bişkekdəki xəstəxanalardan biri Atambayevi həbs etməyə çalışan polislərdən birinin öldüyünü təsdiq edib. Səhiyyə Nazirliyi bildirir ki, 14 polis də daxil olmaqla son toqquşmada 36 nəfər xəsarət alıb. Atambayevin tərəfdarları onun iqamətgahına hücum edən xüsusi təyinatlardan 6-sını girov götürüblər və əməliyyatın dayandırılacağı halda onları buraxa biləcəklərini deyirlər. Yerli sakinlər habelə kəndə elektrik enerjisinin verilməsinin telefon və internet rabitəsinin bərpasını tələb edirlər. Lakin girovların azad edilməsinə dair danışıqlar nəticəsiz qalıb. Atambayeva qarşı 5 ittiham irəli sürülür. O, səlahiyyətlərindən sui-istifadədə, korrupsiyada və qanunsuz varlanmaqda ittiham olunur. Ex-prezident eyni zamanda Köydaşda qanunsuz ev tikməkdə, eləcə də kriminal avtoritet Aziz Batukayevi qanunsuz azad etməkdə ittiham edilir.